Binəqədidən sujetimiz olacaq. Ötən gün bizə, qaynar xəttimizə göndərilən videolar vardı ki, insanların evləri su altında qaldı, evləri su bastı, əşyalar yararsız hala düşdü. Biz də bizə gələn müraciətlərdən bəzilərini elə yerindəcə araşdırmağa qərar verdik. İzləyək, vətəndaşların çarəsiz vəziyyətinə baxaq. Binəqədi rayonundakı evdə güclü yağış nəticəsində evi su basıb. Ətrafdakı evlərin çoxunda vəziyyət belədir. İnsanlar evlərindən çıxa bilmir. Paytaxtın bir çox ərazilərində bu problem yaşanır. Su biraz da qalsa burada boğula bilərik. Gecə ilə yatdığımız yerdə qəfildən su basıb yerimizi. Binəqədi icra hakimiyyətinə, qaynar xəttinə zəng eləmişəm. Gecədən biz mənim ailəm oturmuşuq suyun içində. Xahiş edirik, bizə bir köməklik eləsin. Məsələ ilə bağlı Binəqədi qəsəbəsi bələdiyyəsindən bildirilib ki, müvafiq tədbirlər görülür və problem tezliklə həll ediləcək. Qəsəbə bələdiyyəsinin inzibati ərazisində yəni bir çox yerlər var ki, o su basma ocaqları deyilir. Orada yağış həddən artıq çox düşərsə, orada su yığılma, su toplanma yerləri olur. Rəşad İsayev qeyd edib ki, sakinlərə evlərini su basdığı üçün kompensasiya verilməyəcək. Çünki Binəqədi şosesi 53 adlanan ərazidəki evlər sığortalanmayıb. O həmçinin bildirib ki, bu tikirlər qanunsuzdur və vətəndaşlar kanalizasiya xətlərini nəzərə almadan həmin ərazidə tikinti aparıblar. Onlar heç kimə müraciət eləmədən, yəni onlar öz başına tikintilər aparıblar, özü çox sıx ərazi olduğuna görə, yəni bizim o nəzarətimizdə heç kimin məlumat vermədən aparıblar, qanunsuz sürət aparıblar. Analoji vəziyyət Sabunçu və Mərdəkanda da yaşanıb. Mənim evimin içində dolub, həyət də dolub, nasos da qoymuşam özüm. Bütçəmdən gedib pul şeydən nasos gedib almışam, su çəkən nasos. Onu vurmuşu xeyri yoxdur yenə. Yəni nasosla mümkündür. İçəridə 2 avtomobil, çöldə də bu mənim avtomobilimdir. Suyun altında qalıb. 2009-2010-dan burada yaşayırıq da. Hələ belə bir hadisə olmamışdı. Hə. İçəridə bir maşın, çöldə bir maşın, 3 dənə maşın. Ortalama 40 min manat zərərim var, rahat. Rahat 40-45 min manat zərər deyim. Su indi axıb evin içi divar yarılıb, neçə yerdən o başdan parça-parçadır. Kravatımın üstüdür. Valla gecədən su basıb evləri, neçə dəfə zəng eləmişik, gəlib su, kanalizasiya suyu daşıb evlərə verir. Bax, uşaq da görsən, kürəyimdədir. Məsələ ilə bağlı bildirilib ki, güclü yağış nəticəsində bəzi ərazilərdə evlərin su basması, həmin yerlərdə mərkəzləşdirilmiş tullantı su şəbəkəsinin olmaması ilə əlaqədardır. Kanalizasiya sistemi mövcud olmayan ərazilərdə təchizat sisteminin qurulması məqsədi ilə müvafiq layihə sənədləri hazırlanıb. Layihənin icrası, kanalizasiya sisteminin mövcudluğu, texniki vəziyyət və digər amillər nəzərə alınmaqla həyata keçirilir. Yaşayış məntəqələrində də tullantı su şəbəkəsinin inşası işlərinin icrası mərhələli şəkildə aparılır. Deyilənlərdən belə çıxır ki, növbəti dəfə güclü yağışlar zamanı eyni hadisə ilə üzləşəcəyimizdən sığortalanmamışıq. Qeyd edilən problemlərin həlli isə vaxt ala bilər. Mücərrəd bir vaxt kəsimində həll olunacaq. Təəssüf ki, bilinmir nə vaxt 5 ilə, 10 ilə, 15 ilə, cəmaat 20 ildir suyun içindədir. Nə bilim, valla.